Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə. Rusiya Prezidenti Vladimir Putin hərbi vəziyyət rejiminin pozulması ilə bağlı qanunu imzalayıb. Oxu24.com xəbər verir ki, məlumatı TAS yayıb. Qanuna əsasən marşrut kartı olmadığı halda cərimə ödənilənə qədər sərnişin taşımalarının həyata keçirilməsi məhdudlaşdırılır. Sənəddə qeyd olunub ki, hərbi vəziyyət haqqında və digər qanun və hüquqi aktlarla müəyyən edilmiş normalara riayət edilməməsinə görə fiziki şəxslər 1000 rubl məbləğində cərimə və ya 30 günə qədər inzibatı həbs ediləcək. Bu hərəkətlərdə cinayət tərkibi yoxdursa, vəzifəli şəxslər üçün 2000 rubl məbləğində cərimə və ya 30 günə qədər inzibatı həbs nəzərdə tutulub.